Azərbaycan əsilli iş adamı Qod Nisanov Ümumdünya Yahudi Kongresinin vitse-prezidenti vəzifəsindən kənarlaşdırılıb. Bu barədə məlumatı təşkilat yayıb. Məlumata görə Qod Nisanov bugündən etibarən təşkilatın icraiyyə komitəsində öz fəaliyyətini dayandırır. Bildirilir ki, Ukraynadakı münaqişə ilə əlaqədar olaraq ABŞ, Böyük Britaniya və yaxud Avropa İttifaqının sanksiya siyahısına daxil edilən şəxs təşkilatda hər hansı vəzifə tuta bilməz və hansısa rol oynaya bilməz. Xatırladaq ki, İyunun 2-si ABŞ administrasiyası Rusiya prezidenti Vladimir Putin'a yaxın Rus elitasına onların yaxta və təyyarələrinə qarşı yeni sanksiyalar elan edib. Sanksiya tətbiq edilən şəxslər arasında Qod Nisanov da var. Qeyd edək ki, Qod Nisanov 2014-cü ildə Ümumdünya Yahudi Kongresinin vitse-prezidenti seçilib və təşkilatın rəhbərliyində olan ilk dağ Yahudisi olub.